Fəaliyyəti bərpa olunan xidmət sahələrindən biri də fotostudiyalardır. Keçən ayın 27-sindən etibarən fəaliyyəti bərpa olunan bu məkanların iş prosesində hansı dəyişikliklər olunub? Ümumiyyətlə, bu ərəfədə bu studiyalara müraciət edənlər varmı? Fotoqraf Orxan İskəndərli deyir ki, fotostudiyalara demək olar ki, çəkiliş üçün gələn yoxdur. Ötən sezonla müqayisədə gəlirləri xeyli azalıb. Müştərilər nadir olur indi hal-hazırda. Ən çox bizdə bu studiyada bilirsiniz, həm körpə çəkilişləri olur, həm böyük çəkilişləri olur. Belə yəni studiyanı təyinatına uyğun icarəyə götürüb fotosessiya eləyənlər daha az nadirdir, qabaq kimi deyil. Deyə bilərəm ki, keçən il bundan daha aktiv idi, baxmayaraq ki, yenə də yaya doğru gedir və yaya doğru getdikcə göstəricilər düşür, amma məncə keçən il daha aktiv idi. Deyə bilərəm ki, biz Novruz bayram sezonunu itirdik tamamilə. Fotoxidmətlər göstərən obyektlərdə vəziyyət ürək açan deyil. Əməkdaşların sözlərinə görə gün ərzində ən çox 3-4 nəfər müraciət edir. Çölüb bayıra zaman çıxmır. Gördüyünüz kimi, baxın, burada işləyən, içəridə olanların hamısı işçilərdir. Yəni, kənar müştəri yoxdur. Gündə 10 manat, 15 manat belə alış-veriş olur, ya olmur. Bəs fotosessiya üçün, xüsusi çəkilişlər üçün müraciət olub, ümumiyyətlə bu yenidən fəaliyyətdə? Yox, yox. Müştərilər bəs gəlir, müraciət eləyirlər? Çox elə yox, məsəl üçün ancaq sənət, bu, məsəl üçün, kserikstir, belə bir şeylərdir, ancaq olma. Düz icazə var, fərdi şəkildə, məsəl üçün, bir nəfər, iki nəfər, amma kütlə şəkildə belə fotosessiya edib şəhərə də inanmıram. Artıq 10 gündür ki, çap və surət çıxarma fəaliyyəti ilə məşğul olan xidmət sahələri də işə başlayıblar. Lakin bu obyektlərdə də eyni mənzərə müşahidə olunur. Yəni, ayın 27-sindən iş başlayıb, biz də işə çıxmışıq, ancaq iş yoxdur. Maska, ispirtimiz var, hər şeyimiz var. İş yoxdur. Bizim işimiz dərsdəndir. Məktəb olmadığımız üçün bizim də işimiz qalıb. Təsadüfən bir dənə şəxsiyyə çıxardırlar, ya bir dənə iki dənə kağız çıxardırlar. Universitetlər bağlanıb inşallah. Açılsa yəqin ki, bizim də işlərimiz başlayar. Yavaş-yavaş başlayıb, amma biraz zəifdir, yəni. Müştəri az gəlib gelir. Qiymətlər, yəni standart həmişə kimi, standart qiymətlərdir. Biraz bacardığımız qədər aşağı eləmiş. Müraciət edənlər çoxsa onlayndır. Belə də yəni kim icazə ala bilir, gəlib gedir. Evdə oturmaqdansa ən azından işimizin başında olmaq yaxşıdır deyən bu insanların simasında hər kəsi biraz da səbirli olmağa, təhlükə tam soğuşana qədər karantin qaydalarına riayət eləməyə çağırırıq. Minayə Zamanova, Vasif Miradamoğlu, Baku TV.